Sizi narahat edən hər növ psixoloji sıxıntılardan qurtulmaq və ya həyat keyfiyyətinizi yüksəltmək istəyirsinizsə, Babək Bayramovun seanslarına qatıla bilərsiniz. Belə ki, maddə bağlılığı, aludəçilik, nevroz, panik atak, depresiya, utancaqlıq, fobiyalar qısa zaman ərzində sürətlə qalıcı və effektiv həll edilir. Dünyada uğurlu sınaqlardan çıxmış neurolingvistlik texnikaları ilə çox sürətlə qazanılır. Xüsusilə də vurgulamaq istəyirəm ki, Babək Bayramovun seanslarında nəticələr sürətlə tez əldə edilir. Əlaqə nömrəsini demək istəyirəm 409-25-82-055-342-30-43.